İnsan bəzən kəlmənin tam anlamı ilə yorulmuş, bitmiş bir vəziyyətə gəlir. Çarələr axtarır, elə bilir hər şey artıq bitmişdi. Döydüyü hər qapı özünə qapanır, sıxıntılar artdıqca artar, səbr etmək hardasa imkansız hala gəlir deyə düşünür. Bir ümitsizliyə qapılır insan. Ən böyük problemlərimizdən biri də həyatı anlama şəklimizdir. Qəlbimiz və düşüncəmiz yalnız o həmin anı fikirləşir, sonrasını görə bilmirik. Arxasındakı hikmətləri başa düşə bilmirik. O isə zaman axır, günlər gedir, gecə gündüzü əvəzləyir. Bu anda hansı durumda oluruqsa olaq, halımız belə qalmayacaq. Mütləq dəyişəcək. Zaten bütün varlıq aləmi dəyişir. Acı ilə sevinç, ağlama ilə gülmə, kasıblıqla zənginlik, pisliklə yaxşılıq, dava ilə sülh, həyat ilə ölüm bu aləmin dəngəsini saxlayır. Rəbbimiz bizləri hər gün bu halların içində döndürüb duracağını deyir. Hər halın bir vaxtı vardır. Bəlli zamanlarda gəlir və sonra çəkər, gedər. Kədər bitər, yerinə sevinç gələr. Hər zaman yoxuşlardan sonra enişlər var. Hər bir qaranlıq gecədən sonra mütləq bir aydınlıq gələr. Hamı bir hədəflə həyata bağlanır. Ağıllı insan gəlib keçici dünyanı deyil, əbədi həyatı, Allahın rızasını dərd edər. Belə olduqda sıxıntılar insanı yormaz. Tam əhsinə insan bu fani aləmin iki üzlüyünü gördükcə əbədi həyata daha da bağlanır. Həqiqi müsəlman bilir ki, işin başı deyil, sonu önəmlidir. Hər şey dünyadan ibarət deyildir. Qazanan və itirən əbədi həyatda bilinəcək. Yaxşı, Allah deyirik qulunu çox sevir. Nədən sıxıntı dərd verir? Əlbəttə, Allahı tanımaq üçün, ona qul olmaq və beləcə ilahi mükafatları qazanmaq üçün uca Allah quluna bu üzdən sıxıntılar verir, onu sınayır. Əsas məsələ bunu anlamağımızdır. Bir tərəfdə nəfsimiz fəryad edərkən, digər tərəfdə ruhumuz və qəlbimiz sevinir. Beləcə qul ölmədən öncə ayılır, Rəbbini tanıyır. Bax, dünyada qazanılacaq ən böyük zəfər budur. Yer üzündə əsl Allahı tanıyan insanlar axır zamanda nə etsək boş deyib ümitsizliyə düşə bilərmi? Əsla. Sevgi və ümidlə yaşayan, Allahın rızasını qazanan hər mömin mütləq başaracaqdır. Dostum, Allahı tanıyan birinin sıxıntıda və rahatlıqda itirəcəyi heç bir şey yoxdur. Yetər ki, içində olduğu durumu bilsin və üzərinə düşəni etsin, səbr etsin. Başına gələn hər bir şeyin keçici olduğunu bilsin. Əsas, əbədi həyat olduğunu bilərək üsyan etməsin. Allah bizləri bu ölçüdə yaşamağı nəsib etsin. Amin.